10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovun qohumları ictimaiyyətə və prezidentə müraciət edib. Onlar İlkinə dindirilmə vaxtı ağır işgəncələr verildiyini və qətli boynuna almağa məcbur edildiyini deyirlər. Biz İlkin Süleymanovun 10 yaşlı balaca Nərminin bəşicəsinə qətlə yetirilməsində şübhəli bilinən İlkin Süleymanovun qohumları adından ictimaiyyətə Cənab Prezidentə müraciət etmək istəyirik. Müraciətimiz ondan ibarətdir ki, İlkin bu gün bu qətllə bağlı həbs olunub şübhəli şəxs qismində, halbuki onun bu cinayətlə heç bir əlaqəsi yoxdur. İlkin bu cinayəti törətmədiyi halda 6 yanvarda polis bölməsinə aparmışdı. Çünki İlkin həmin Nərmin balanın cəsədinin yandırılmasının, yanmasının şahidi olmuşdu və bu barədə polisə məlumat vermişdi. Polis yaxınlaşanda İlkini həmin gün, polis gələnə qədər İlkin həmin ərazidə olmuşdu və gələndə polislər İlkini polis bölməsinə aparmışlar. 6-sından 10-una qədər İlkinə çox ağır, dözülməz, insana sığmayan şəkildə işgəncələr vermişlər. 6-sından 10-una qədər İlkinə nə yemək vermişlər, nə də ki, onu yatmağa qoymamışlar. Yuxusu gələndə oyadınlarmış, qoymurlarmış yatmağa ki, psixoloji təzir olsun. Ondan sonra İlkinə çox ağır şəkildə, çox vəhşicəsinə işgəncə verərək, heç bir sübut olmadan, heç bir dəlil olmadan, ağır şəkildə işgəncə verərək onu məcbur etmişlər ki, Nərminin qətlini boynuna alsın. Və bundan sonra ictimaiyyətə məlumat verilmişdi ki, bəs Nərminin qatili tapılıbdı. Amma halbuki İlkin ümumiyyətlə bu hadisə ilə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Bir dənə cəsədin yanmasını görüb və polisə məlumat verir. Buna qədər heç bir halda polis İlkin haqqında şübhə doğurmamışdı, İlkindən şübhələnməmişdi. İlkinin, yəqin ki, bu polis bölməsində, nə bilim, hüquq mühafizə orqanlarında hər bir insana haqqında müəyyən məlumatlar olur. Əgər İlkində psixoloji problem var idisə, İlkində nəsə ciddi problem var idisə, şübhəli şəxs idisə, ona qədər mütləq onu dindirərdilər, onu nəzarətə götürərdilər və onun haqqında nəsə ən azı bir izahat alardılar ondan, evini axtarardılar. Bu deməli ki, polisdə İlkinin psixoloji durumunun pis olması, Nəlim, onun qeyri-adi insan olması haqqında heç bir məlumat yox idi. Halbuki biz bilirik ki, polisdə hər bir insan haqqında istənilən məlumat var. Biz əminik ki, İlkinin bu cinayətlə heç bir əlaqəsi yoxdur. İlkin qanunpərəst, insan sevər, insanlara hörmətlə yanaşan, mədəni, savadlı bir insandır. O, heç bir halda bu cinayəti törədə bilməz. Biz buna əminik. Biz əminik ki, onu məcbur ediblər və döyüblər və bunu boynuna qoyublar. Bunu Apellyasiya məhkəməsi keçirildi 23-də. Apellyasiya məhkəməsi zamanı İlkin hakim qarşısında etiraf edib ki, onu çox böyük ağır işgəncələr veriblər, toka veriblər, dilə gəlməyən ağır işgəncələr veriblər və bunun nəticəsində etiraf edib və hakimin gözünün qarşısında onun işgəncə, bədənində olan işgəncə izlərini hakimə də göstəriblər, vəkillər göstərib, orada iştirak edən prokuror da bunu görüb, hər kəs bunun şahidi olubdur. Və həmin yerində dərhal vəkillər vəsadət qaldırıblar ki, ekspertiza təyin olunsun, video çəkilişlə, vəkillərin iştirakı ilə ekspertiza təyin olunsun və İlkin bədənində olan xəsarətlər hansı şəraitdə alındığı və niyə alındığı müəyyənləşsin. İlkinin qohumları prezidentə müraciət edərək işin düzgün araşdırılmasını və əsl qatilin tapılmasını tələb edirlər. Onlar eyni zamanda İlkinin video görüntülərinin yayılmasını istəyir. İlkinin qohumları düşünür ki, prokurorluğun İlkinin sağlıq durumu ilə bağlı verdiyi açıqlama əsasızdır və ona ağır işgəncələr edilib. Baş prokurorluq məlumat yayıb ki, ümumiyyətlə işgəncə olmayıb. Yaxşı, belə deyək, işgəncə olmayıbsa, burada hər kəsin gözü qarşısında olub, hakimin gözünün qarşısında, vəkillərin gözünün qarşısında, hətta iddiası tərəfdə iştirak edən prokurorun gözü qarşısında olub, bu onu görüblər və çox qətməkli yaralar, hələ tam sağalmayıb.
Yəni o çox sadədir bunu həll eləmək. Bunun həll yolu var. Necə var? Odur ki, ekspertiza təyin eləsinlər ədalətli şəkildə, vəkillərin iştirakı ilə, video çəkilişlə və onu ictimaiyyətə göstərsinlər ki, burada ilkində heç bir xəsarət yoxdur. Ondan sonra hər kəs görəcək ki, doğrudan da ilkində heç bir xəsarət yoxdur və ilkin bədəni sağ-salamatdır. Əgər bunu siz etsəniz, onda biz biləcəyik ki, doğrudan da ilkində xəsarət yoxdur. Yox, etməsəniz, artıq sizin verdiyiniz bəyanatın heç bir əhəmiyyəti qalmayacaq. Biz xahiş edirik, üzümüzü prezidentimizə tuturuq. Cənab prezident, biz ümidimiz sizədir. Biz başa düşürük, bu çox ağır bir cinayətdir. Biz sizdən sadəcə olaraq ədalət istəyirik. Biz əminik ki, ilkin heç bir halda bu cinayəti törədə bilməz. Bu cinayəti törətmə iqtidarında olan bir şəxs deyil. Biz buna əminik. Amma yenə sizdən ədalətli araşdırma aparmaq istəyirik. Başqa heç nə, ədalətlə araşdırma aparmağını istəyirik. İmkan verməyin ki, bir günahsız balamızı biz itirdik. İkinci bir günahsız insanı belə bir şərəfsiz, ləyaqətsiz bir ittiham edib onun həyatını məhv etsinlər. Hansı ki, o insan doğrudan da çox ləyaqətli bir insandır. Bir anlığa düşünmək lazımdır. Bir anlığa düşünmək lazımdır ki, bir daha təzdən yoxlanılsın hər şey və ədalətlə olsun ki, bir günahsız insan bu qədər ağır ittihamlarla, bu qədər şərəfsiz ittihamlarla ittiham olunmasın.